şəkildə buraxıb getdilər. Başçı Şehdayev Yaqub, İlham oğlu. Bu düşmənin gördüyünüz burada yerdə olan silah sursatı hamısını biz bugün səhər-səhər gətirdik. Meyitlərlə bir yerdə bunların sursatın. Gördüyünüz qumbaratanlar hamısını leşləyəcəm qoyub gediblər, qaçıblar. F1L qumbaralarıdır, 7-60'lərdir, 60'lıq minatanlardır, qumbaratan mərmiləridir. Hamısı bunun içindədir. Hamısı qumbaratan mərmiləridir, xiralitə vasitələrdir hamısı buradadır gördüyünüz kimi.